Hamımız bildiyiz kimi Qurani-Kərimin 114 surəsindən biri Şüəra surəsidir. Şüəra, yəni şairlər. Bu surə elə mütəal Allahın şairlərin ünvanına dediyi bu cümlələrə görə ki, bu surənin içindədir. Surə bütövlükdə şairlər surəsi adlandı. Amma mütəal Allahın şairlərin ünvanına dediyi bu sözlər bir növ hücumlar, bir növ həmlələrdən ibarətdir. O cür ki, ayələr, əgər huzurunuzda tərcümə eləyərəmsə, mütəal Allah buyurur, Əş-şüəra o yətbəhumul qavun, şairlər, o insanlar ki, azğınlar onlardan itaət edir. Bu bir növ şairlərə hücum, həmlə, tənqid. Ələm tərənnəhum fi kulli vadin yəhimun. Görmürsüz onlar hər bir sahədə, hər bir vadidə yəhimun, sərgərdandılar. Və ənnəhum yəqulunə mala yəfəəlun. Onlar danışırlar, ağzına gələnləri danışırlar, əməl elədmədiklərin, inanmadıqların danışırlar. Bir növ ayələrə baxanda, mütəal Allah çox kəskin surətdə şairlərin ünvanına hücuma keçib. Amma bu ayələri biz istəsək düşünək, biz istəsək mütəal Allahın şeirə, şairə ki, bir növ bunlar insan təfəkkürünün, insan istedadının məhsuludur nəzərin bilək. Təbii ki, mütəal Allahın şeirin, şairin haqqında dediyi başqa ayələrin cəmi ilə və onların toplumu ilə baxmalıyıq. Hamız bildiyiz kimi necə Qurani Şərimin bir surəsinin adı şairlərdir. Bir surəsi də qələm surəsidir. Mütəal Allah orada deyir, Nun, vəl qələmi və mə yəsturun, Nun. Allahın rəmzlərindən hürufu müqəddə. İkinci cümləsində buyurur, vəl qələmi və mayəstir. And olsun qələmə və qələmin cızaraq sətirlər üzərindəki yazılara. Şeirdə, nəsirdə insan istedadının məhsuludur. Bəs bir yerdə biz mütəal Allahın şairlərin ünvanına hücumun bir yerdə yazıların sızılımı vərəq üzərindəki sözlərə Allahın andının şahidiyyük. Bunun ortaq məxrəci bundan ibarətdir. Baxın, şeirdə, nəsirdə, musiqidə, bütövlükdə incə sənətdə bir dənə şeyə xidmət eləyərsə Allah nəzərində qiymətlidir. O Allahın təyin elədiyi mövzudur. Quranında belə təyin elədiyi mövzudur. Nədir? Mütəal Allah Quranının barəsində nədir? Deyir zalikəl kitab, la reybəfi, bu şəksiz və şübhəsiz olan bu kitab hidayət edicidir müttəqin insanları. Yəni bu kitabın görəvi, bu kitabın missiyası, bu kitabın məsuliyyəti hidayətçiliyidir. Və mütəal Allah hər bir şeyə bu mənzərdən baxır. Bəşər evladının hidayət olunmasında təsirli olan hər bir söz Allah yanında dəyərlidir, Allah yanında qiymətlidir. Bəşəri təkamülə tərəqqi aparan hər bir şey Allahın tərəfindən qiymətləndirir. Amma o söz dərik ki, bəşərin hidayətində əks təsir qoya, yəni bəşərin zəlalətinə zəmin yarada, bəşəri sadəcə söz yığıncağı ola, söz düzümü ola, bir mənada desək, vəzni ola, amma məzmuni olmaya, Allah əgər şairləri orada pisliyibsə, onların şeirlərin pisliyibsə, bax bu məsirdə olan şeirləri pisliyib. O şeirlər ki, insanları yaltaqlığa aparır. O şeirlər ki, ancaq və ancaq məddahlıqdır. O şeirlər ki, ancaq insan evladın olduğu məsirdən də biraz aşağı zəlalətlərə aparır. Mütəal Allah bu sözü də pisliyib Quranında. Bu sözün müəllifi olan özün şair sanıb, o söz toplumun, söz yığıncağın bir yerə yığanı da pisliyib. Bizim tanış hacılardan biri deyirdi, deyirdi. Oliqaxların birinin Azərbaycanda uşaqlarının toyundaydıq. Bir dənə məşhur hörmət elədiyim, şəxsiyyətinə qiymət verdiyim bir dənə şairə söz verdilər. Bu deyir, əyağa duranda mən fikirləşim, fürsətdir da, şair adamdır, indi gözəl sözlər deyəcək. Çıxardım bunu telefonuma çəkim, indi olur da orada-burada bizə də söz verirlər. Bir şey öyrənərəm, orada-burada mənə söz verəndə deyərəm. İndi da bir şairdir də. Deyir, indi mən də telefonumu diqqətlə tutmuşam, bu millət şairi, bu xalq şairi gəldi. Hamı da oliqaxlar oturub, bizdən də bəzilər var da, indi olur da arada. Deyir, elə ki, bu çıxdı, indi üzün tutdu cəmaata. Üzün tutdu cəmaata bu sözlə. Zati alilərimiz
qibləyə aləmlərimiz bu imkanlılara, ulqaqlara deyir. Zat-ı alilərimiz, qibləyə aləmlərimiz, günəşə nur saçan səcdəyə layiqlərimiz. Bax bu sözün şairin Allah Quranında ona hücum eləməsin, neynəsin? Bu ət tökənləri Allah nə desin? Sözün missiyası insanı harasa aparışdı. Amma daha incə aparış. Ağa bir dəfə bir yerdə şeir oxuyub, bir məcmuədə, bəlkə də lentin görübsüz. Deyir, gərək suhur edə həq, səc o, vəzn o, qafiyədə və gərnə şairə, şeirə, şuarar olsun. Gərək suhur edə həq, səc o, vəzn o, qafiyədə və gərnə, yəni belə olmadığı surətdə, və gərnə şairə, şeirə, şuarar olsun. Şeirin də, yazının da, qələmin də bir dənə missiyası var. Allah hüzuruna insanlar yönləndirmək üçün daha incə, daha lətif, daha da bunların ruhunu oxşaya-oxşaya aparasan həqiqətə. Yoxsa yanlışlıqlara gedən söz, nə bilim, bir ömür yanlış düşüncələrin ədəbiyyatı günləri məhv oldu getdi. Bax, onu böyük şairlər ki, tanıyırsınız, Füzulidən, başqa-başa bu qəbildən. Bilirsiniz, onlar niyə əsrlərin, illərin, ayların, günlərin, tarixlərin, vərəqlərin, insanların qəlbinin səhifəsində bu günəcən yaşayıblar. Çün onlar mütəal Allahın dediyi yenilməz həqiqətlərin öz söz karvanlarına düzüblər. O həqiqətlərin bıqsırında bunların da söz yığımı yaşayıb. Yoxsa onlar ki, həqiqəti deyənmədilər, bir ömür batil düşüncələri istədilər, sözü söz kənarına bəziyələr, nə bilim, heyvanatdan ilham alıb şeir yazalar, kosmosdakı heyvanlardan. Onların şeirləri yaşamadı. Qurani kərim şeiri şairə istəmir. Qurani kərim o şeir, o şair ki, bu cür məddahlıqlar, alçaqlıqlar, əclaflıqlara yönəm verir, onları pislir. Dəlili, dəlilin deyilə Quranın öz adından deyib. Sizə oxuduğum o bir ayəni də tərcüm edeyim. İlləl-ləzinə amənu və əmilussalihat. Allah özü o şairlərin ünvanına dediyi sözlərdən deyir. Amma iman gətirib, salih əməl edən insanlardan başqa və zəkərullahə kəsirə. Və o şairlər ki, Allahı çox yad edirlər. Allahı yad etdi, məni də daha incə dillərə salıb. İlahi təfəkkürləri insanların zehninə bıraxırlar. Onlar yox, onlar bundan istisnadır. Onlar əksinə bəyənilmişlərdi. Gözəl sözləri, gözəl həqiqətləri Allah dediyi hidayət karvanına düzənlər, ilahi tərəfdən xidmətkarlardır, Allah onları bəyənənlərdir. Amma birdən gördün, yox, əksidirsə, qo hər birinə bir daha bir misal var. Baxın, İmam Hüseyn ağanın hamus bu sözünü eşidib. Eşidib ki, Kərbəlada üzün tutdu cəmiyyətə, dedi sizün, imanınız yoxdur, yoxdur, kişiliyiz olsun insanın, bir insan dəyərləri olar. Zülmə baş əymiyiz, zülmün qabağında zəlil olmuyuz, başardığınız qədər mübarizə aparırız. Baxın, şair görün Hüseyn İbni Əlinin bu sözü necə deyib. Bax gör, nə gözəl sözdür Hüseyn İbni Əlidən. Dünyada diniz olmasa hürriyyətiz olsun, zalimlərin önündə əgər qolda gücüz yox, bari ürəyüzdə olara nifrətiz olsun. Bax gör, nə gözəldir. Odur şair, İslamın şairə mövqeyi budur. Bugün sənin o beynündəki qafiyə, sənin o istedadın, mütəal Allahın sənə verdiyi lütfidir. Sən Allahın dediyi yalnız doğruluqları nəzmə çəkməlisən. Əgər bunu başarmasın, özü vayələrə tuş gətirmə. Həqqin əmanəti sənin əlündə. Həqqin əmanəti sənin əlündə, danışdır qələmi, dindir qələmi. Gördün, güc satmır həqqi deməyə. Onda qalx ayağa sındır qələmi. Mütəal Allah, əgər Qurani kərimdə şairlərin ünvanına öncə oxuduğu müçayədə hücumlar etmişdisə, həqqin, hidayətin, nəsrinin, şairinin, sözçünün və insanları hidayət eləyə biləcək və bu hidayət karvanında incəliklərlə xidmət eləyən insanları isə əllərində tutduqları qələmlərinə and içdi, yazdığı yazılara and içdi. Andın
neçə rüçünü var, biri də bir rüçünü dabıdır ki, qiymətləndirdikləri o and içirsən. Bilirsiniz, necə ki görürsünüz adam and içəndə, bacı qardaş bir-birinə deyirlər atacana, anacana. Ya möminlər and içəndə deyir, and olsun Allaha, and olsun Kəbəyə, Kəbə sahibinə, and olsun Hüseyn ibn Əlinin mübarək mərqədinə. Nəyə and içirsən o şeylər ki, dəyər sahibidir yanında. Mütəal Allah qələmə and içməklə qələm sahiblərinə dedi, sizin həqqə, həqiqətə, hidayətə, xalqın tərəqqisinə, xalqı yaltaqlıqlardan, xalqı çirkinliklərdən, əyilməliklərdən, baş aşağı olmaqlıqlardan uzaqlaşdıran şərəfli addımlar uz dəyərli, ona xidmət eləyənlər isə dəyərsizdir. Allah and verirəm əzəmətinə, böyüklüyünə, izzətinə. Sözümüzü, söhbətimizi, şeirimizi, nəsrimizi hidayət mövzusunun xidmətində olan işlərdə sərf eləsin. Allah and verirəm əzəmətinə, böyüklüyünə, dünyanın müşkilatı Həzrət Öccət ibn-il Həsənin mübarək əliylə həll olacaq. O Həzrətin zuhurunda təcil eləsin. Xudaya bizə, dinimizə, əqidəmizə, məzhəbimizə rəhm eləməyənləri bizlərə müsəllət eləmə. Xudaya sən and verirəm əzəmət və böyüklüyə, İslam yolunda, din yolunda, Quran yolunda, hicab yolunda, bütövlükdə günahsız həbsdə olanları tezliklə azad elə. Xudaya sən and verirəm əzəmət və böyüklüyə, Xudaya cümənin günü, bizim dünyadan gedənlərimizin ümidləri onların haqqında dualarımızdır. Xudaya gər indiyəcən onları bağışlamayıbsan əsahə bağışlaşın. Xudaya sən and verirəm əzəmət və böyüklüyə, bizləri dinsiz, imansız, quransız, təqvasız, namazsız, oruçsuz, zəkatsız, xumsuz dünyadan aparma. Xudaya o gündən ki, insanların üzləri, gözləri utanacaq, Xudaya üzümüzü, gözümüzü utandırma ki. Xudaya o günlər ki, insanları imamlarının cərgəsində məhşərə rəsata gətirəcəklər. Bu cəmi bizləri, muhibbin əhl-i beyt Əli ibn Əbi Talibin cəmindən cərgəsindən ayırma.